Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Ülvi Həsəndir. Ülvi bəy, xoş gəlmişsiniz. Salamlayırıq. Ülvi bəylə son bir həftədə diqqət mərkəzində olan və hamının müzakirə obyektinə çevrildiyi heykəli yazmaqda təqsirləndirilən iki gəncin aqibəti barəsində danışacağıq. Ülvi bəy, bildiyimə görə həm də biri sizin üzvünüzdür, yəni Nida İdarə, Nida Təşkilatının, Vətəndaş Hərəkatının üzvüdür, bəli. Bayram Məmmədov, səhv etmirəmsə. Yəni, bu necə insanlar idi? Əslində, maraqlısı budur. Biz əslində Qiyası ümumiyyətlə tanımırdıq. Qiyas birinci dəfə bizim son sağ-sol debatımız var idi. Orada iştirak eləmişdi, oradan birinci dəfə idi biz görürdük. Bayram da təxminən 3-4 ay olardı, yeni qoşulan üzvlərimizdən idi. Yəni, çox normal, çox mədəni, çox intellektual bir gənc idi, aktiv bir gənc idi. Bu sual narkdan vermədim, çünki sosial şəbəkələrdə bu narkotik ittihamı irəli sürüldükdən sonra fərqli fikirlər var. Onların bir çox intellektual verilişlərdə çıxış elədikləri və intellektli gənclər olduğu bildirilirdi, amma onlara narkotik ittihamı irəli sürüldü. Sizcə, bir gənci şərləməkdən ötürü onları narkoman adı yapışdırmaq cəmiyyətə nə verəcək? Maddələrlə bağlı, iki gəncə irəli sürülən maddə ilə bağlı əslində cəmiyyətin reaksiyası çox aydın göründü. Yəni, heç kim o ittihamlara inanmadı. Sadəcə, əlbəttə ki, məqsədli şəkildə yazanlar var idi, trollar var idi ki, onlar güya bunlar xalqın, cəmaatın nümayəndəsidir, bunlar qınayırlar, hə, gənclər niyə bu işlə məşğul olurlar. Amma geniş kütlə, geniş əksəriyyət bildi ki, əslində bu maddə nəyə görədir, maddənin ağırlığı nəyə görədir və gənclər hansı fəaliyyətlərinə görə həbs olunublar. Dünənə qədər heç bir onların heykəli yazmağı barəsində heç bir fakt ortalıqda yox idi, amma səhv etmirəmsə, vəkillərinin yaydığı məlumata görə artıq onlardan birinin yazdığı məlum olub, digər isə şəklini çəkib bunu Facebookda paylaşıb. Sizcə bir heykəl yazmağa görə bu qədər cəzanın verilməsi, belə bir cəzanın verilməsi və hətta gənclərin gözdən salınması layiqli cəzadırmı buna? Bizim işin hüquqi tərəfini əslində vəkillər daha dəqiq bilirlər. Bizim vəkillərlə danışığımızdan və onların verdiyi məlumatdan belə aydın oldu ki, onların əslində törətdikləri əməldə heç bir cinayət məsuliyyəti yoxdur, ümumiyyətlə. Və hətta bəlkə heç inzibati məsuliyyət də yoxdur. Ən misalda məhkəmələr bunların həmin əməllərinə görə inzibati məsuliyyətə cəlb edə bilərdilər. Çünki orada nə vandalizm var, nə xuliqanlıq var, nə ciddi miqdarda zərər var. Yəni, əslində heç bir əməl yoxdur. Sadəcə olaraq, bu hökumətin, bu əməl hökumətin ağırına gəlibdir. Məlumdur, hökumətin ümummilli liderə və bunların bu kultuna münasibəti. Ona görə də qərarı gəliblər ki, gələcəkdə də bu hərəkətdən sığortalanmaq üçün, insanların gözünü qorxutmaq üçün bu qərarı gəliblər ki, belə bir ağır maddənə ittiham eləsinlər. Yəni, burada məqsəd budur. Və gənclər də böyük ehtimal ki, mən belə başa düşürəm ki, bu nəticəni göz önünə alıb yəqin bu işlə bu etiraz formasını alatıblar. Nida Vətəndaş Hərəkatı olaraq maraqlıdır. Gənclərin bu formada etiraz etməsinə necə baxırsınız? Bizim əslində metodumuz, bizim ritorikamız deyil həmin bu etiraz formaları. Bizim müxtəlif formalarda etiraz formalarımız, etiraz aksiyalarımız, etiraz tədbirlərimiz olubdur. Amma yəni bu sivil etiraz metodlarından biridir və kimsə bu metodlara başvurursa, bizim onu hansısa formada birbaşa qınamağımız və yaxud da ondan çəkindirməyimiz yəni bizim prinsiplərimizə ziddir. Və sadəcə olaraq bu əlbəttə ki, bizlə təşkilatın fəaliyyətinə, təşkilatın planlaşdırdığı bir iş deyildi. Və yəni insanlar bu metoddan istifadə edirlərsə, bu yenə də mən fikirləşirəm ki, hökumətin birbaşa məsuliyyətidir. Ötən gün vəkilinin Bayram Məmmədovun məktubunu, vəkilinin imzalanmış, ünvanlanmış daha doğrusu, izahatını yaydı sosial şəbəkələrdə. Bayram Məmmədovun
həbs olunduqdan sonra xeyli işgəncələrə məruz qaldığı göstərilir orada və eyni zamanda çox dəhşətli formada işgəncələrə məruz qalınıb və işgəncə faktı artıq ortaya gəlməyə başlayır. Belə çıxır ki, son illərə qədər həbs olunanlar arasında o dərəcədə də işgəncə faktları olmurdu. Amma indi belə çıxır ki, hakimiyyətən də gənclərin gözünü qorxutmaq üçün işgəncə siyasətini işə salıb. Bununla nə demək istəyir? Mən düzü indiyənə qədər ki, gənclərin üzərinə ən şiddətli belə zorakılıq olmuşdu. Əsgər ölümlərlə bağlı birinci tutulan 3 nəfər də. Milli Təhlükəsizlik Nazirliyinin podvalında həmin insanlara işgəncə verilmişdi və hətta bəzi gənclərin dişləri sınmışdı, başqa sınıqlar var. Amma indiyənə qədər bu qədər də ictimailəşməmişdi. Əslində o qədər də bu formada ictimailəşməmişdi. Çünki həmin dövrdə bunlar uzun bir müddət demək olar izolyasiyada qalmışdılar. Vəkillərindən çox rahatlıqla görüşə bilməmişdilər. Ancaq məhkəmə dövründə biz onların açıq etiraflarında, izahatlarında gördük ki, onlar hansı işgəncələrə məruz qalıblar. Amma bu dünən bayramın o izahatı, yəni çox dəhşətli bir izahat idi və orada çox mən indiyənə qədər Azərbaycan polisinin elə vəkilliklər törətdiyini ancaq eşitmişdik. Yəni ki, konkret həmin hadisədə olan insanın öz dilindən bu ifadələri görməmişdik. Yəni, bu çox dəhşətli işgəncədir və nə bu Azərbaycan götürdüyü öhdəliklərə, beynəlxalq öhdəliklərə, nə insanlığa, nə rəqibinə qarşı münasibətə. Yəni ki, bu heç bir prinsiplərə sığmır. Yəni, bu həddindən artıq çox dəhşətli. Təsəvvür edin insanı əllərini bağlayıb, ayaqlarını bağlayıb, ağız üstə neçə rəfə yerə sırpıb. Yəni, orada çox dəhşətli işgəncə faktları var idi və biz... Bildirir ki, hələ də sidiyə qanına gedir. Bayram özü yazdığında elə yazıb ki, hələ də... Yəni ki, hələ də onun bədənində çox ciddi xəsarət izləri var. Biz indi bu hüquqi müstəvidə, indi vəkillər də bizim də üstümüzə bir məsuliyyət düşür ki, bununla bağlı bütün Azərbaycan öhdəlik götürdüyü beynəlxalq təşkilatları və digər strukturların hamısına müraciət edəcək. Çünki bizim birbaşa hökumətdən bunu nəsə tələb eləməyimiz üzgün deyil. Çünki məlumdur, yəni ki, bunu kimlər törədib, Azərbaycan polisi törədib və çox maraqlı bir hadisə də var ki, bu son dövrlər Azərbaycan polisinin dəhşətli dərəcədə işgəncələr törətdiyi faktor ortaya çıxıb. Sumqayıt polisində və hələ bu ortaya çıxanlardır. Biz əminik ki, bununla bağlı hədsiz daha çox faktlar var, hadisələr var ki, Azərbaycan polisi dəhşətli dərəcədə vəhşilik edir. Mingəçevir polisində baş vermiş bir hadisə, hansı ki, sonradan ört-bastır olundu, yəni heç bir nəticə ortalığa qoyulmadı və bu bir böyük hadisə kimi qələmə verilmişdi və hamı ora diqqət çəkirdi. Amma bunun ardınca biz indi sizin dediyiniz kimi polis bölmələrində bu işgəncələrin belə ard-arda şahid oluruq. Sumqayıt polisində baş verən hadisəni siz çəkdiniz və bundan əlavə də səhv etmirəmsə, ötən həftə Suraxan rayon polis bölməsində də belə bir hadisə baş verir və buna görə deyilənə görə saxlanılanlar da var. Yəni, kimlər ki, bunu ictimailəşdirmək istəyir, bunu saxlayanlar da var. Mən işgəncə faktorunun önəmə diqqət çəkmək istədiyim məhz bu faktor idi. İşgəncə, indi ən çox insanlara işgəncə verirlər. Bir vaxtlar sadəcə həbs edib, sutqalıqlar verirdilərsə və yaxud da ki, həbsə göndərirdilərsə, indi həm də işgəncə ilə bunun qarşısını almağa çalışırlar. Sizcə, gənclərin gözü qorxacaq mı? Mən düşünmürəm ki, gənclərin gözü bundan qorxsun. Bəzən hətta o bizdə çevrədə, bu ictimai siyasi aktiv gənclər arasında müzakirə olunur ki, bu hadisənin özünün yayılmağı nə dərəcədə insanların gözünü qorxutacaq mı, yoxsa qorxutmayacaq. Mən düşünmürəm ki, bu qorxutsun. Bəli, bu sual var. Bu sual, belə bir sual var ki, bu aktual məsələdir bəlkə də bu müəyyən çevrələr arasında. Mən düşünürəm ki, bu faktor mütləq ictimailəşməlidir. Çünki əslində qorxu elə bir şeydir ki, müəyyən bir müddətdən sonra həmin qorxu insanlara adi gəlir. Və insanlar artıq hətta ölümdən belə qorxmurlar. Yəni elə bir dövr gəlir ki, insanlar ölümdən belə qorxmurlar. Və ona görə də bu faktor ictimailəşməlidir. Mən düşünmürəm ki, bu belə bir təhlükəli ictimai siyasi fəaliyyətlə məşğul olan insanların gözünü bu hadisələr qorxusun. Çünki 2003-cü ildə də, bundan əvvəlki illərdə də dəfələrlə hökumətin belə kütləvi şəkildə vəhşilik elədiyi hadisələr olubdu, amma
görünür ki, insanlar öz yollarından çəkilmirlər. Və bir məsələ də var, yəqin ki, bundan da xəbəriniz var. Xaricdə yaşayan bir gəncin ailəsinə baskı var. Məhz bu məsələdə, heykəl məsələsində həbs olunan gənclərin həbsinə etiraz etdiyi üçün və sosial şəbəkələrdə bəzi məlumatlar paylaşdığı üçün, bəzi fikirlərini yazdığı üçün onun yaxın ailəsinin yaxın üzvlərini həbs ediblər. Səhv etmirəmsə, rayonlardan birindədir bu hadisə. Son dövrlər yumşalma ilə bağlı, ümumiyyətlə əfdən sonra, sonuncu əfdən sonra yumşalma ilə bağlı söhbətlər gəzirdi. Amma biz bir neçə ay müddət bu yumşalmanı bir qədər hiss etsək də indi bunun əksini görürük. Nə baş verir? Düzü, bu hakimiyyətlə bağlı artıq belə bir aydın bir proqnoz var ki, bu hökumətin ipin üstünə odun yığmaq olmur. Biz bilmirik ki, bu hökumət bu günlərim hansı addım atacaq, sabah hansı addım atacaq. Yəni, bunların hərəkətləri həmişə ziddiyyət təşkil edib. Və indi də hökumət belə görsənirdi ki, yumuşalmaya gedəcək. Amma biz əmin deyirik ki, hökumət yumuşalmaya gedəcək. Bu gənclərin həbsindən sonra hətta biz gözləyirik ki, ola bilər həbslər davam eləsin. Çünki, yenə deyirəm, yəni, hökuməti proqnozlaşdırmaq olmur. Ola bilər ki, yəni, indiyənə qədər hökumət dəfələrlə beynəlxalq təşkilatlar, beynəlxalq ictimaiyyət qarşısında öhdəlik də götürübdür, söz də verib, hansı addımlar atacağını da qeyd ediblər. Amma sonradan görmüşük, bir müddət sonra görmüşük ki, onun tamam əksinə addım atırlar. Yəni, ona görə mən düşünürəm ki, hətta bundan sonra bəlkə də tamam geriyə addım da yəni ki, ola bilər hökumət tərəfindən. Sizcə niyə eləyir? Bununla nə demək istəyir hakimiyyət, hökumət? Yəni, əslində, hökumət öz mahiyyətinə uyğun hərəkət edir. Yəni ki, bunlar nə xalqı düşünür, nə vətəndaşı düşünür, nə bunların hansısa bir dəyərləri var, ümumbəşəri dəyərləri var. Və bunlar sadəcə öz hakimiyyətlərini qorumaq istəyirlər. Bu yumuşalma da heç də bu hökumətin beynəlxalq ictimaiyyətin nəzərə almağından bağlı deyildi. Yəni, bunu artıq hər kəs bilir ki, bu yumuşalma sırf beynəlxalq maliyyə qurumlarından kredit almaqla bağlı idi. Və bilmək olmazsa, bax, bu hökumət neftin qiyməti qalxar, biz əminik ki, hökumət ümumiyyətlə heç o kreditlərdən də, o öhdəliklərindən də hamısından imtina edib, yenə öz ənənəsinə uyğun vətəndaşlarımla, müxalifətinlə, jurnalistinlə həmin münasibəti qurar. Hakimiyyətlərini qorumaq istəyirlər və buna görə bu addımı atırlar deyirsiniz. Məhz bu iki gənc, söhbət heykəli yazan, yazmaqda təqsirləndirilən bu iki gəncdən gedir, hansı ki, onlara bu iş üzrə ittiham deyil, tamam başqa narkotik ittihamı verilib, amma hamı onları heykəli yazmaqda təqsirləndirilən gənclər kimi tanıyır. Bu iki gənc onların hakimiyyəti üçün hansı problem yaradırdı? Məhz onları bir heykəl yazmağa görə narkotik ittihamı özdə 3 kilo heroin ittihamı ilə, ağır ittihamla həbs etməklə hakimiyyət öz hakimiyyətini uzadacaqmı? Uzada biləcəkmi və yaxud da? Hakimiyyət öz hakimiyyətini, yəni iki gənci həbs edib etməklə uzatmayacaq. Sadəcə bu hökumətin insanlara göstərdiyi bir dəyər var. Halbuki o dəyərin ümumiyyətlə xalqa heç bir aidiyyatı yoxdur və xalq da dəfələrlə mənim fikrimcə bunu sübut edibdir seçkilər yolundan və yaxud da başqa etirazlar formasından və sadəcə bunlar istəmirlər ki, insanlar görsünlər ki, artıq o dəyərə hansısa bir açıq münasibət var. Çünki o heykəlin üzərinə Qul Bayramınız mübarək yazılması yəni çox açıq münasibət idi. Və həm də o şəkil kifayət qədər hətta rayonlarda hökumətin mən düşünürəm ki, hökumətin ən çəkindiyi yerlərdən biri də regionlardır. Çünki Bakını ardası ciddi nəzarətdə saxlayıblar, ordu ilə, polis ilə filan. Amma rayonlarda, bir neçə rayonda hansısa bir aksiya olanda hökumət artıq ciddi təftişə düşür. Və bu şəkillərin, bu aksiyanın, mən həmin vaxtı Azərbaycan rayonlarının birindəydim. Və hətta aidiyyatı olmayan insanlardan bu şəkillə bağlı rəylər eşidirdim. Və hökumət də bunu 100% bizdən əvvəl bilir ki, bu hansı formada nə qədər adama yayılıbdır, nə qədər adam bundan xəbər var. Və gördü ki, hədsiz müsbətdir insanların əslində bu hadisəyə reaksiyası. Və bunun özü əslində həm president yarada bilər, ondan çəkindirmək istəyir hökumət, həm də ki, hökumətin müqəddəslərindən birinə toxunubdur, iki dənə fəal gənc və onlara
ciddi formada cəzalandırır. İctimai rəy sorğuları, müxtəlif təşkilatların apardığı rəy sorğuları var. Eyni zamanda prezident və yaxud hakimiyyətə münasibətlə bağlı son sorğulardan biri belə idi ki, İlham Əliyev Azərbaycanda 91% səsə layiqdir. Yəni 91% onun hakimiyyətini dəstəkləyir. Amma bütün bunlara baxmayaraq acil bir hərəkətdən də görünür ki, bu hakimiyyət xofludur və bütün bunları beynəlxalq baskılarda nəzərə alaraq hakimiyyət yenə də bu addımlara gedir və həmin gəncləri həbs edir və Azərbaycan uzun bir xeyli son dövrlər siyasi məhbus ölkəsi olaraq tanınır. Amma başqa addımlar da ata bilər hakimiyyət. Öz hakimiyyətini qorumaqdan ötürü daha da gözəl, yaxşı həyat versə, hansı ki, əgər o respondentlərin fikirlərinə biz inansaq, daha gözəl, yaxşı həyat versə və onların azadlıqlarını əllərindən almasa, çox güman ki, onları özünə bir etiraz da edən tapılmaz və olmaz. Çünki insanlar nə istəyir? Firavanlıq, sabit yaşamaq, azadlıq istəyirlər. Bütün bunlar, misalən, digər ölkələrdə uzun müddətli prezidentlər var ki, onlar öz xalqının hələ də sevgisini qazanıblar, hələ də o postu tutmaqda davam edirlər. Niyə bu addımı deyil, bu bir addımı seçir hakimiyyət? Məncə, bu hökumətin indi qurduğu sistem zəncirvari bir sistemdir və bu sistemdə hansısa həlqə oradan çıxan kimi sistem dağılasıdır. Çünki bu çox aydındır və bu korrupsiyalaşmış bir rejimdir. Burada hansısa bir elementar bir kiçik islahat keçirilsə, sistem artıq başlayacaq öz axırını gətirməyə. Bunu da hökumət çox yaxşı bilir. İndiyənə qədər ki, avtoritar rejimlər necədirsə, bizim hökumətdə tipik həmin davranış edir insanlara qarşı. Və mən düşünmürəm ki, bunlar başqa addım ata bilərlər. Oraya rəy sorğuları da, o hökumətin televiziyalarında danışılan fikirlər də hamısı saxtadır. Bunu çox aydın bilirik. Hökumət tamam başqa şey göstərir, amma əslində ölkədə reallıqlar tamam başqadır. Və bu hökumət də başqa cürə davrana bilməz. Hökumət ancaq təzyiq, dubinka, qorxu və indi də elə bir dövr gəlib ki, 2007-2014-cü ilə qədər, bəlkə də 15-ci ilə qədər bunu başa düşə bilərdik ki, ölkədə çox ciddi pul kütləsi var idi və pul kütləsi hətta gedib az təminatlı ailələrə də gedib çatırdı və onlar səslərini çıxartmadılar. İndi artıq vəziyyət elə dəyişib ki, artıq insanlarda çox ciddi pul problemi var, insanlar 1 manatın davasını döyürlər, haqlı olaraq, çünki evlərinə, ailələrinə pul aparmalıdırlar və belə bir məqamda hökumət həmin insanları artıq qorxu ilə susdura bilməyəcəkdir və pul da yoxdur və məcburdur əslində ona görə hökumət daha aqressivləşməyə başlayır və gedişatda da böyük ehtimal ki, daha da aqressivləşəcək. Çünki həmin insanlar ayağa duracaqdır, həmin insanlar öz haqlarını tələb eləyəcəkdir. Formula 1 və digər oyun kimi mənasız oyunlara xərclənən pulun hesabını tələb eləyəcəkdilər və onda hökumət artıq başlayacaqdır o insanlara qarşı daha aqressiv olmağa. Necə ki, bu son bir neçə ay əvvəl rayonların 7-8 rayonda bir yerdə etirazlar başlayanda həmin rayonlara daxili qoşunların hərbi hissələri yeritdilər və Qubaya və Siyazəndə onların münasibətini biz gördük. Belə bir fikir də var, Ülvi bəy. Sonuncu əf sərəncamından sonra sizin həbs olunmuş bir neçə üzvünüz azadlığa buraxıldı və NİDA Vətəndaş Hərəkatı yavaş-yavaş bir xeyli susqunluqdan, süslükdən sonra özünə gəlməyə başlamışdı. Ola bilərmi hakimiyyət həm də bu addım ilə demək istəyir ki, yəni sizə bir barmaq silkələsin ki, özünüzü yaxşı aparın. Yəni kim ki həddini keçsə, biz həbs edəcək, heç nəyə baxmayacaq. Ola bilərmi bu bir göstəri olsun? Əlbəttə ki, sırf bu hadisə etiraz formasına olan münasibət idi. Amma əlbəttə ki, hakimiyyət həmişə kim ki aktiv olub, hansı ictimai siyasi qurumlar müxalif. Aktiv olubsa, onlara hökumətin həmişə belə bir barmağı olubdur, 100% ki, özünüzü ağılla aparın. Çünki biz onları ictimailəşdirmirik, konkret faktları, detalları heç vaxt ictimailəşdirmirik. Amma mən ümumi şəkildə indi deyə bilərəm ki, hökumət mütəmadi olaraq bizim üzvlərimizin evlərinə polislər göndərir, onları polis idarələrinə aparırlar. Biz sadəcə o faktları ictimailəşdirmək istəmirik ki, onda yeni gələn üzvlər və yaxud da prosesə yeni qoşulan insanlar qorxa bilər. Amma bu demək olar ki, hər ay, hər iki aydan bir bu prosedura baş verir.
Və əlbəttə ki, hökumətin o münasibəti həmişə qalasıdır. Gənclərin müdafiəsi üçün hansı addımlar atmağı planlaşdırırsınız? Gənclərin müdafiəsi üçün biz artıq beynəlxalq təşkilatlarla işlərə başlamışıq. Çünki biz bilirik ki, hökumət daxili auditoriyadan o qədər çəkinmir, nəinki beynəlxalq ictimaiyyətdən o qədər çəkinir. Və yerdə də, daxildə də, Azərbaycanda da bizim gücümüz ona çatır ki, vəkillər vasitəsilə hüquqi proseduraları davam elətdirək. Və eyni zamanda indi gedişatda ictimai kampaniyaları təşkil edəcək ki, biz daha çox geniş, daha geniş kütlə həmin insanların nəyə görə həbs olunmağından və hansı işgəncələr görməyindən, başlarına hansı oyunların açılmağından xəbərlər olsunlar. Deyirsiniz ki, getdikcə daha da aqressivləşəcək. Bütün bunları nəzərə alırsınızmı? Əlbəttə nəzərə alırıq. Sırf bizim təşkilatdan söhbət gedirsə, biz 2013-cü il kimi represiv bir dövrü keçirmişik və həmin dövrdə biz əminik ki, hökumətin məqsədi NİDA məhv eləmək idi. Amma NİDA məhv olmadı və NİDA son 6-7 ayda demək olar ki, daha da belə genişlənməyə, daha da stabil fəaliyyət göstərməyə başlayır. Çünki faktiki əslində hökumət fəaliyyəti dağıtmışdı. Təşkilatı dağıtmasa da, amma fəaliyyəti dağıtmışdı və bizim enerjimizi, gücümüzü daha çox həbsdə olan dostlarımızın kampaniyasına, müdafiəsinə, məhkəmələrinə sərf eləməyə məcbur eləmişdi. Və artıq bizim yalnız 2 üzvümüz qalmışdı, amma 12 nəfər üzvümüz həbs olunmuşdu 2013-2014-cü ildə. Və biz reabilitasiya dövründə keçmişdik, özümüzə də gəlmişdik. Amma bu həbslərlə yenə haradasa da hökumət bizim enerjimizin bir hissəsini artıq həbslərə sərf eləməyə məcbur edəcəkdir. Bu gənclərin üzərinə qoyulan məsələlərdən biri də ən çox onların səsləndirilən fikirlər anarxist sözü və eyni zamanda bu narkotik ittihamıdır. Və bununla da belə fikirlər var ki, hakimiyyət göstərməyə çalışır ki, baxın, fərqli düşüncəli insanlar, eyni zamanda NİDA Vətəndaş Hərəkatının üzvləri anarxistlərdən ibarətdir və yaxud da ki, narkomanlardan ibarətdir. Bunların cavabınız nədir? Bizim təşkilatın hansısa bir konkret ideoloji xətti yoxdur. Bizdə anarxist də var, dindar da var, ateist də var, sağçı da var, millətçi də var, solçu da var. Yəni bizdə istənilən bir təbəqədən kifayət qədər adam var. Bizim sadəcə bir hədəfimiz var, Azərbaycanda demokratik dəyişikliklər. Bu hədəfə doğru kim getmək istəyirsə, sağından, solundan, mərkəzindən asılı olmayaraq, hər kəs bizimlə bir yerdə ola bilər. Və o digər narkotik ittihamına qalanda isə, yenə deyirəm, bizə artıq 3 ildir hökumət məqsədli şəkildə o damğanı vurmaq istəyir, amma hələ ki alınmır. Bizə yenə də müraciət edən üzvlər var, yenə də tədbirlərimizə kifayət qədər adam gəlir, yenə də regionlara gedəndə deyəndə ki, biz plan təşkilatının nümayəndəsi, insanlar tanıyır. Yəni bizə xalqın münasibəti biz düşünmürük ki, mənfidir. Xalqın münasibəti kifayət qədər aydındır və ona görə də elə əslində biz mövcud olub sağ qalmışıq. Demokratik dəyişiklik istəyirsiniz. Nə formada istəyirsiniz? Necə istəyirsiniz bunu? Amalınız nədir? Bizim amalımız odur ki, insanlar normal şəkildə bu ölkənin sərvətlərindən öz paylarına düşən qədər yararlana bilsinlər. Bizim amalımız odur ki, insanlar rüşvətsiz təhsil sistemindən yararlana bilsinlər. Bizim amalımız odur ki, insanlar sağlamlığından bağlı İrana, Turana, Əfqanistana, yəni hətta o, yəni bizdən hətta belə ümumi səviyyədə aşağı olan ölkələrə səhiyyə ilə bağlı gedirlər, amma ölkəmizdə bu sahə tamam dəhşətli vəziyyətdədir. Və eləcə də digər sahələr. Biz deyirik ki, vətəndaşlarımız normal yaşasınlar, amma hökumət onu heç ümumiyyətlə insanlara vermək istəmir. Yəni bizim arzularımız, bizim amallarımız heç də belə fantastik bir amallar deyil. Çox normal. Normal hökumət olsa 1 ilə, 3 ilə, uzağı 5 ilə o sistemləri bizim ölkədə quracaq bir imkanlar var. Yəni biz bunu istəyirik və bizim də metodlarımız indiyənə qədər heç vaxtı dağıdıcı və qeyri-sivil metodlar olmayıbdır. Biz indiyənə qədər ancaq sivil mübarizə metodlarından istifadə eləmişik. Normal şəkildə çıxıb etirazımızı bildirmişik, sözümüzü demişik. Yəni heç vaxt dağıdıcı eləməmişik və həmişə də hökumət bizə onu yenə o da mağmurmaq istəyib ki, bunlar dağıdıcıdırlar, bunlar anarxistlər, bunlar narkomandırlar. Yəni, halbuki elə deyil və biz əminik ki, xalq da, insanlar da geniş kütlədə bunu çox aydın görür. Belə başa düşdüm ki, demokratik yolla dəyişiklik istəyirsiniz. Məqsədiniz hakimiyyəti devirmək, hər hansısa bir yolla hakimiyyəti devirmək deyil, sivil yolla mübarizə aparmaqdır.
Əlbəttə, biz yəni heç bir çevriliş cəhdi eləməmiş indiyə qədər. Bizim sadəcə məqsədimiz odur ki, sivil formada kütləvi etirazlarla və yaxud da seçki ilə Azərbaycanda demokratik rejimin qurulmasıdır. Təşəkkürümü bildirəm, Rüvi bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün fəaliyyətinizdə uğurlar arzu edirik və ümid edirik ki, o iki gəncin də aqibəti ilə bağlı biz məlumatları ala biləcəyik və vaxtında tamaşaçılarımıza çatdıra biləcəyik. Yəni, bu məsələni diqqətdə saxlamağa çalışacaq. Qonağımız NİDA Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Ülvi Həsənli idi. Aktual verilişi burada bugünlük işini yekunlaşdırır. Növbəti görüşləri dək salamat qalın. Thank you.